Sarkisyan Dağlıq Qarabağ Muxtar Vilayətindən danışıb. İstat, Artsax heç vaxt Azərbaycanın tərkibində olmayacaq. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan saat yarım davam edən müsahibəsində bunları deyib. O deyib ki, dağıdıcı müharibəyə, kapitulyasiyaya baxmayaraq, bunun üçün hələ imkanlar var. O imkanların nədən ibarət olduğunun detallarını verməyib. Sarkisyan danışıqlar prosesinin bərpa olunmasını necə təsəvvür etdiyi barədə suala da cavab verməyib. Biz həqiqətən də yalnız sözdə yox, ciddi tələblər irəli sürməliyik. Və əgər biz bu tələbləri yaxşı təsəvvür edə bilsək, düşünürəm ki, hansısa müddətdən sonra hansısa bir dərəcədə danışıqlar prosesi bərpa olunar. Amma Sarkisyan Paşinyanın administrasiyasının buna qadir olmadığını düşünür. Əslən Qarabağlı olan Serj Sarkisyan hakimiyyətdən 2018-ci ilin məxməri inqilabı nəticəsində getməli olub. O Paşinyanın Qarabağ Azərbaycan tərkibində olmamaq üçün bütün praktik və nəzəri imkanlarını itirib bəyanatı barədə deyib ki, 2016-cı ilin aprel müharibəsindən sonra Ermənistan tərəfinə təzyiq göstərən yox idi. Sarkisyan müsahibədə Minsk qrupu həmsədirlərinin Qarabağ Muxtar vilayətinə status təklif etdiklərini deyib, amma təklifin konkret hansı statusdan getdiyini açıqlamayıb. Təklif aydın verilmişdi, problem kompromislər əsasında həll olunmalı, Dağlıq Qarabağ Muxtar vilayəti statusu almalıydı. O Azərbaycan tərkibində ola bilməzdi, daha doğrusu bağışlayın, mən demirəm ki, onlar lap elə ola bilməz demişdilər. Mən ehtimal edirəm ki, referendum keçirilsə, aydın idi ki, qərar necə olacaq. Ermənistanda hakim partiyanın nümayəndələri Sarkisyanın ittihamlarına cavab verməyi məqsədə uyğun hesab etməyiblər.